Azərbaycanda tanınmış həkim Sergey Bubnovski oynaqları apteklərdən alınan vasitələrlə müalicə edən hər kəsi axmaq adlandırıb. Bundan əlavə həkim oynaq və bel problemlərinə müasir müalicə üsullarını da tənqid edib. Onun bu kimi problemlərə qarşı olan yeni məlhəmi satış rekordları qırır. Bəli, mən doğrudan da 2024-cü ildə oynaq ağrılarını dərman vasitələrlə müalicə edənlərin hamısını axmaq adlandırdım. Onlar bunu həm də çox pul ödəyərək edir. Özünüzü ölümsüz hesab edirsiniz. Bu həblərin yan təsirləri o qədər güclüdür ki, sizi artrit və ya artrozdan daha tez öldürə bilər, deyə mütəxəssis səbəbini izah edib. O bildirib ki, mən və komandam 3 gün ərzində ağrıları tamamilə aradan qaldıracaq. Zədələnmiş oynaq strukturunu və toxumasını bərpa edərək, içəridən müalicə edən yeni krem formulası yaratdıq. Təlimatlarda göstərildiyi kimi, bu kremi gündə bir dəfə tətbiq etməklə siz artrit, artroz, kəskin ağrı və şişkinliyi həmişəlik unutacaqsınız. Bu müvəqqəti deyil, daimi bir təsirdir. Biz satış rekordları qırmışıq və bugünə qədər Azərbaycandan 5000-dən çox müştəri öz müsbət rəylərini bizimlə paylaşıb. Bu krem əməliyyata, dərman preparatlarına və ya masaja çox pul ödəmədən bel, boyun, diz və digər problemli nahiyələrdə olan ağrılardan xilas olmağa kömək edəcək.